Mən analizda növbəti işimizi müştərimizə təhvil verdik. Bu kompleks 4 metr 50 sm yerdə yığılıb. Kompleksimizin başında kürə, kürənin içi 70-in 60-a, kürənin üstündəki qapı oda davamlı kraska, şüşəsi oda davamlı, bu altının havalandırması, kürənin üstünə termometr qoyduq. Bu kürənin içinin havalandırması, manqalımız deməli 20 şişlik. Manqalımızın içində oda davamlı işıq. Manqalımızın yanında da ocaqüstü pes. Bu pes qazla da işləyir, odunla da bunu təndir kimi də istifadə etmək olur. Bu halqalarını çıxardandan sonra öz xüsusi ağzı var ki, 8 şişdən ibarətdir. Təndir kimi istifadə etmək olur. Bu peçimizin odun atılan yeri. Bu da küllüyü. Peçimizin üstündə termometr, bu da klapan. Kompleksimiz tam hazır vəziyyətdə.